Şəhid ailələrinə yardım və hüquqlarının müdafiəsi İctimai Birliyi tərəfindən Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə Azərbaycan tarixinə yazılmış yeni şanlı səhifə adlı layihə həyata keçirilib. Tədbirin əsas məqsədi layihə çərçivəsində hazırlanan Əsrimizin Qəhrəmanları adlı kitabın çapı və təqdimatından sonra onun cəmiyyətə tanıdılması idi. Tədbiri açıq elan edən şəhid ailələrinə yardım və hüquqlarının müdafiəsi İctimai Birliyinin sədri Rövşən Ağamalıyev çıxışında təqdim olunan layihə barədə tədbir iştirakçılarına məlumat verib. Bildirib ki, şəhidlərimizə diqqət və qayğı dövlətimiz tərəfindən yüksək səviyyədə həyata keçirilir. QHT olaraq biz də vətən müharibəsində qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə ucalan vətənin oğul və qızlarının adını əbədiləşdirmək, həm də onların keçdiyi müqəddəs yola yenidən işıq salmaq məqsədi ilə yeni layihəyə start verdik və yeni kitabı araya ərsəyə gətirdik. İnanırıq ki, bu kitab hər bir oxucuya şəhidlərimiz haqqında doğru düzgün məlumatın əldə edilməsində yardımcı olacaq. Tədbirdə 205 sayılı məktəbin direktoru Xoşqədəm Bağırova, şəhid ailələrinə yardım və hüquqlarının müdafiəsi İctimai Birliyinin Nəzarət Təftiş Komissiyasının sədri Niyaməddin İbrahimov, şəhid Bəxtiyarın anası, eyni zamanda şəhid ailələrinə yardım və hüquqlarının müdafiəsi təşkilatının, eyni zamanda şəhid ailələrinə yardım və hüquqlarının müdafiəsi təşkilatının Naftalan şəhər üzrə səlahiyyətli nümayəndəsi Tünzalə Aslanova, aprel şəhidi Fəxrəddin Qurbanlının atası Seyfəddin Qurbanov və digər şəhid yaxınları çıxış ediblər. Sonda təşkilatın sədri Rövşən Ağamalıyev tərəfindən 205 saylı məktəbin direktoru Xoşqədəm Bağırova fəxri fərmanla təltif olunub. Azərbaycan tarixinə yazılmış yeni şanlı səhifə adlı layihə Əsrimizin Qəhrəmanları adlı kitabın şəhid ailələrinə təqdimatı ilə başa çatıb. Mirqəmər Mənsimova, Səs TV.